Ədalət Partiyasının sədr müavini İlxan Şükürlü Yeni Azərbaycan Partiyasının Naxçıvan Muxtar Respublikası üzrə deputatlığa namizədləri ilə bağlı kəskin tənqidi fikirlər səsləndirib. O, Facebookdakı səhifəsində paylaşım edərək bildirib ki, Naxçıvan cəmaatının səsi, sözü, sifəti olmaq istəyənlərdən 4-ü Naxçıvan Ali Məclis sədrliyindən uzaqlaşdırılan Vasif Talıbova yaltaqlıqda rekord vurmuş, həmişə onun deputat siyasında başda yer almış isimlərdir. Eldar İbrahimov 35 il, Siyavuş Novruzov 25 il, Səttar Möhbaliyev 20 il, Ülviyə Həmzəyeva 10 il. Onun fikrincə, böyük islahatlar həyata keçirəcəyini, bununla da Naxçıvanın boşalmasının qarşısını alacağını iddia edən YAP hökuməti bu adamları təzədən Naxçıvan cəmaatının carçısı etmək istəyir. Stat. Anlamırlar ki, Naxçıvanlar elə məhz hökumətimizin belə adamları 30 ildir başa keçirib, o müqəddəs torpaqlarda söz vəzifə sahibləri etmələri, opak torpağı çəkləndirib bulamaları, murdarlamaları səbəbindən başlarını götürüb qaçıblar. Dünyanın dörd bir yanına səpələniblər. Statın Elxan Şükürlü iddia edib ki, həm Eldar İbrahimov, həm də Siyavuş Novruzov seçici sayına görə Naxçıvanın ikinci ən böyük kəndi olan Cəhridən olmalarına baxmayaraq namizədliklərini başqa yerdən veriblər. Çünki onlara öz kəndlərində belə hörmət, sevgi yoxdur.